Allahümme salli ala Muhammedin ve ala Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve alihi alillah. Ve la'nu daim ala a'daihim ve a'da'illah min el-an ila yevmi liqa'illah. Amma ba'd, qalallah fi kitabillah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم سلام عزيز مؤمن قرداش بازلار. Allah Tebarek ve Teala Ramazan-ül-Mübareç ayında ettiğimiz bütün ibadetleri hamımızdan âli derecede kabul eylesin inşallah. Ramazan-ül-Mübareç ayının içerisinde o bereketindendir ki neçə dənə əlamətdar günlər var. O əlamətdar günlərdən də biri Qədr gecəsidir. Allahümme Teala Kur'an-ı Kerim'inde buyurur. Hamıza məlumdur ki Qədr suresi Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leylatil qadr. Biz nazil elədik onu Qədr gecəsində. Mənzur niyyət onu nazil elədi başqa bir ayədən istifadə edərək İnna enzelnâ l-Qur'âne fî leyletin mübârekâ. Biz Kur'an'ı mübarek bir gecede nazledi ayasının istifade ve teyitti bu ayı o ayı ki Kur'an'ı bu ayda, bu gecede, Qadr gecesinde nazil ettik. Büyük bir bəhs var ki, alimler buyururlar İnna enzelnâ dedikdə nazil ettiği Kur'an'ı axı iki cür nazil olma, Quranın gəlmə forması var. Birinə deyirlər inzal, birinə deyirlər tənzil. İnzal Quranın bir dəfənə nazil olmasıdır. Yəni, bir dəfənə Quran göydən yerə nazil olub. Buna irad edənlər buyururlar alimlər ki, bəs necə olur? Quran ayə bə ayə Peyğəmbərə gəlir, nüzulların şəni və səbəbləri var, ayələrin gəlmə səbəbləri hadisələrə bağlıdır ki, ayələr nazil olur. Bəs necə ola bilər, birdən nazil olsun? Üləma cavab verirlər, buyururlar, inzal bir dəfənə Peyğəmbərin qəlbinə nazil olub Quran, ya 7-ci göydən 4-cü göyə nazil olub, hala bu bir dənə bəhsdir, bir dəfənin nazil olması barəsində və əqidəmiz var, tənzil, Peyğəmbərin qəlbindən, mübarək dilindən və boğazından süzülüb 23 il müddətinə bizlərə gəlib çatmışdı. Qədr gecəsində sözümüz buradadır. Quran nazil edədi Qədr gecəsində. Qədr gecəsi bir dənə Quran nazil olan gecədir. Üləma Qədr sözünün mənasında bunu buyururlar ki, elə qədrin bir mənası odur ki, həmin gecədə qədrli və qiymətli kitab nazil olub, ona görə bu gecəyə Qədr gecəsi buyururlar. Ya ona görə qədr deyilir bu gecəyə, bu gecənin şərafəti və qədri qiyməti çox olduğuna görə, bu Allah yanında mənziləti və məqamı bu gecənin böyük olduğuna görə, bu gecəyə deyirlər Qədr gecəsi, qədirli qiymətli gecə. Sonra ona görə qədir deyirlər, üləma buyurur, bu gecədə kim bu gecəni əhya saxlaya, ibadət eləyə, Qur'anı qarşılamağa otura, həmin şəxsin qədri qiyməti artar, ona görə deyirlər ki, bu gecəyə qədir gecəsi, qədirlənən gecə, insanın qədrinin qiymətinin artan gecəsi. Sonra bir məna buyururlar ki, ona görə bu gecəyə Qədr gecəsi deyirlər, bu gecənin ibadətlərinin qədri qiyməti çoxdur. İbadətlərinin fəziləti çoxdur. İbadətləri fəzilətli və qədirli olduğuna görə bu gecəyə Quran deyir Qədr gecəsi. Ya ona görə qədir deyirlər buna ki,
Allah Teala bu surede buyurur: Tenazzalul melaikatu var ruh. Nazil olurlar melekler hemen gece yer alemine. Qadir sözünün bir mənası da darısqallıq mənasındadır. Yəni mələklər enərlər yer aləminə, yer kürəsi mələklərin gəlişindən darısqallaşar, təng olar. Ona görə qadrin bir mənası da budur. Və qadr sözünün, qadr gecəsinin barəsində mənalar buyurublar üləma. Bəhsimiz bu mənadan, daha lüğəti mənadan çox bir mənəvi mənalara inşallah işarə edəcək. وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ Ya Peyğəmbər, sən necə bilirsən qədir gecəsi, necə dərk edirsən və yaxud da sən dərk etməzsən qədir gecəsi nədir? Adəta bir şeyin böyük və əzəmətli olduğunu bilmək üçün, bildirmək üçün ürfdə də belə deyirlər. Sən necə bilirsən o filancası, sən necə bilirsən o filancaz necə adamdır? Və yaxud da deyirlər, sən bilməzsən onun əzəmətin böyüklüyün. İstəyirlər bizə çatdıralar ki, bu şəxsdə əzəmət var. Allah Teala Peyğəmbərə buyurur ki, sən necə bilirsən, ya bilməzsən qədir gecəsi nədir? İstəyir qədir gecəsinin əzəmətinə işarə eləyə. Və buyurur Allahümü Teala özü cavab verir. İkinci bir dənə də buyururlar üləma, bəli, Peyğəmbərə Allah buyurmadığınızda Peyğəmbər bilməz. Sən bilməzsən ya Peyğəmbər, mən deyirəm, sən bilirsən. Leylatul qadri xeyrun min əlfi şəhr. Qadr gecəsi min aydan fəzilətlidir. Necə ola bilər qadr gecəsi min aydan fəzilətlidir? Min ayda insan o qadr gecəsində elədiyi əməllərin qiyməti və bərəkəti min ayda olunan əməllərdən qiymətlidir. Neçə dənə söz var burada min ay barəsində. Həzrət Rəsulullah Şəmsun adında İsrailli cəvanın hadisəsi Həzrət Rəsulullahın xəbəri oldu bu məsələdən və özü də min ay bu Şəmsun bəni İsrail cəvanı cihad edib Allah yolunda 83 il 4 ay Peyğəmbər bu məsələdən xəbərdar alanda aləmi qeybidən Həzrət Rəsulullah buyurur qibdə elədi, qibdə elədi və Cənab-ı Cəbrailə buyurdu, ya Cəbrail, bəs bu xəbəri mən eşitdim, mən qibdə elədim Şəmsuna. Rəbbimə, Allah Teala Rəbbimizə müraciət eləyir, deyir, ilahi və Rəbbim, bunlara bəni İsrailə ömür verdin, məndən qabaqcı ümmətlərə ömür verdin ki, bu fəzilətə çatdılar, bu ibadətlərə əlləri yetişdi. Amma mənim ümmətimin ömürləri az olduğuna görə bu səbəblara da yetişmir. Allah Teala buyurur, ya Peyğəmbər, sənə və sənin ümmətinə bir gecə nazilləmişəm, o gecə həmin min aydan xeyirlidir. 83 il, 4 ay, min ay qılınc götürəsən, qılınc daşıyasan, cihad eləyəsən, onun səbəbini insan qədir gecəsində Allaha ibadət eləyə, oyaq qala insana Allah Teala onun səbəbin əta eləyə. Və üləmadan gözəl bir işarə də var bu gecəyə. Buyurur ki, Bəni Üməyyənin Əməvilərin xilafəti min ay çəkib. 83 il 4 ay çəkib. Amma dünyada insan maddi aləmdə şahlıqdan yuxarı bir vəzifə yoxdur, məqam yoxdur. Bəni Üməyyə çatdı maddi aləmdə o zirviyə ki, şah oldular, xəlifə oldular. 83 il 4 ay hakimiyyətdə oldular. Amma qazancları nə oldu? Əbədi aləmdə qazancları nə oldu? Lənət qazandılar. Bax, bir dənə dərs götürməli nöqtədir. 83 il 4 ay hakim olasan, gələsən maddi aləmdə çatasan zirviyə, və oradan mənəvi aləmdən elə gələsən zirvədən aşağı, gələsən lənətin içərisində üzəsən əbədül abad. Bu bir dənə bizim üçün ibrət yerdir. 83 il 4 aya qazancın lənət ola, amma bir gecədə qədir gecəsində sən Allahın rəhmətin qazana bilərsən. Deməli, 83 il 4 aydansa bu bir gecə yaxşıdır inşallah. Tənəzzəlül mələikətü və ruh fiyhə biyidnə rabbihim min kulli əmr. Nazil olurlar mələklər həmin gecə və ruhul əmin
Bəzi rivayətə görə Cəbraildir, bəzi rivayətə görə Ruhul Əmin ayrı bir mələkdir. Mələikə ilə gələrlər yer üzərinə. Tənəzzəlil mələikətə və ruhu fiyhə biyidnə rabbihim. Allahdan izin alırlar min kul əmr. Bütün işlərdən izin alırlar, gələrlər yerə ibadətə. İmam-ı Muhammed Vaqir aleyhisselamdan soruşurlar, ağa siz də bilmirsiniz Qədir gecəsi hansı gecədir? Ağa buyurur, necə bilmirik? Bəs Allah Qur'an-ı Kerimində buyurmur ki, tənəzzəlül mələikə, mələklər nazil olarlar. Bəs mələklər kimin yanına gəlirlər? Allahın hüccətinin yanına gəlirlər mələikə. Mələklər nazil olurlar. Allahın izni ilə gəlirlər yer kürəsinə. Rivayətdə var. Həzrət Rəsulullah buyurur, Allah rəhmət eləsin, Əllamə Təbətəbayi, ruhi şad olsun, Əl-Mizan təfsirində bunu buyurur, Qədr surəsinin təfsirində, bax söz əgər, buyurur, İzə kaunə leylətul qədr, Peyğəmbər buyurur, Tənəzzəlül mələikətul ləzinə hum suqqanu sidrətul müntəhə, Elə ki, Qədr gecəsi oldu, nazil olurlar mələklər, o mələklər ki, Sidratul Müntəhanın sakinləridir. Və minuhum Cəbrail, Cəbrail onlardan biridir. Fəyənzilu Cəbrail məhu əlviyə, yənsibu minha, livaən minha alə qabri, və livaən alə beytil müqəddəs, və livaən fil məscidil haram, və livaən alə turi sina. Əzəd Rəsulullah buyurur, mələklər nazullar həmin gecə, Cəbrail də onlardan biridir. Cəbrailin əlində bayraqlar olar, göydən gətirər yer aləminə. O bayraqlardan birin mənim qəbrimə sancar. Əzəz Rəsulullah buyurur, Mədinədə Peyğəmbərin qəbrinə sancar. Bir bayrağı Beytül Müqəddəsə sancar. Yerusəlimdə, Fələstində, Yahudun tərəfindən İslamın əvvəl qibləsi olan və müsəlmanların çox hörmət elədiyi Allahın yer kürəsində qoyduğu əlamətlərdən biri Beytül Müqəddəsdir ki, orada çoxlu Peyğəmbərlərimizin qəbirləri var. Bizim Peyğəmbərimiz oradan meyraca gedib, bizim üçün əhəmiyyəti böyük olan bir yer. Bəli, Peyğəmbər buyurur, Cəbrail o bayrağın birini ora sancar, əhəmiyyətini çatdırır Həzrət Rəsulullah yeri. Və buyurur, bir bayrağı Məscidül Hərama, Kəbiyə sancar, bir bayrağı Cəbrail Turi Sinaya, Musa Peyğəmbərin Allahla danışdığı yerə sancar. Bəzi rivayətdə buyurur ki, Və Turi Sinin və Hazəl Bələdil Əmin ayəsinin təfsirində imamdan rivayətdir ki, Və Turi Sinin, elə bizim Quranda olan Turi Sinimiz, Turi Sina Kufə məsciddir ki, Həzrəti Əli Aleyhisselam orada şəhid olub, Peyğəmbərlərimiz orada ibadət edib, çox önəmli bir məsələdir. Bir gün o barədə inşallah xidmətinizdə olarıq. Bəli, bayraqları sancar, Və la yədə müminən fihə, Və la müminətən illə səlləmə aləy. Bir mümin müminə qalmaz o gecə ki, o mələklər ona salam eləməsinlər. Mələklər tək bətək, Mumin muminiyə salam eləyərlər. Elə bil, oyaq qalanda üləmadan biri buyurur, oyaq qalın ki, mələklərin salamına siz də şahid olasınız, mələklər sizə də salam versinlər. Əllə mudminul xəmr və akilul əhmil xinzir və l-mutamzəmmixi bir zəfəran. Ancaq üç nəfərdən başqa mələklər hamıya tək bədəyə salam verərlər. Biri şərab içənlərdir. Şərab içənlərdir. Yadımızdadır Sovet hakimiyyətinin vaxtında içki içənlər tək-təkdir, barmaqla göstərərdilər. Və adəta onlar da bir mədəni içirdilər. Nə mənada? Əstəğfurullah, bunu istəyirəm bir o halın bu haldan nisbətən yaxşı olduğunu deyirəm. Yoxsa o içkinin mədəniyyəti yoxdur ki. O vaxt özüm gördüyümü deyirəm, içki içənlərin söhbətinə şahid olmuşam ki, deyirdilər, biri o birinə deyir, axşam gedək içməyə, üzr istəyirəm ifadəmə görə. O birisi deyir, sən bilmirsən, orucluq başlayıb, Ramazan ayı başlayıb. Ramazan ayına ehtiramən o vaxt içmirdilər. Güya müasir dövrdə inkişaf eləmişik, sivilizasiya qazanmışıq,
oruçluk zat gözleyen de yoktu indi. Ona göre Allah'ın melekleri hemen gece öyle şahslara selam elemez. Ve akilü lehmil hinzir, donuz eti yiyenlere Allah Teala melekleri selam elemez. Da halallar kurtardı indi haramların içerisinde halal aktarırıq. Ve bir de hadiste var. El-Mizan deyir, zaferanla bəzənənlere, indi yəqin ki, ərəblərin arasında bir zaferanla bəzənmək adəti ənənəsi olub, buyurur ki, bu üç nəfərə Allahın mələkləri selam eləməzdər. Allah dünyadan gedən müştəhidlərimizə rəhmət, qalan müştəhidlərimizi selamət eləsin inşallah. Hazreti Ayetullahül Uzma Məkarəm Şirazi Təfsir-i Nümunənin 27. cildində Qadr Suresinin təfsirində 189. səhifədə gözəl bir mətləblər açıqlayır. Bunu inşallah ərz edəyək sizin xidmətinizə. Buyurur ki, bu bəzi şeylər Allahla insanların arasında sirdir. Allah Teala onları sir saxlayıb. O sirlərdən biri budur ki, Allah Teala öz razılığını gizlədib insanlarla öz arasında. Bilmirik, daha doğrusu Allah Teala öz razılığın insanların yaxşı işlərinin içərisində gizlədir. Bilmirik bizim hansı yaxşı işimiz Allahın razılığını qazanacaq, hansı yaxşı işimiz qazanmayacaq. Əməlin böyüklüyündən və kiçikliyindən asılı deyil. Elə bir böyük əməllər olar ki, biz onun vasitəsi ilə neyə bilmərik? Allahın razılığını qazana bilmərik. Amma elə bir kiçik əməlimiz olar ki, bizə Allah təbarək və təala onun hesabına rəhmətin nazil eləyər. Mənim zehnimə bir dənə ədəbiyyatımızdan, dini hekayələrimizdən bir dənə gözəl əxlaqi bir mövzuda verilişimizin adı ruha qidadır əxlaqı zəmində. Bir dənə gözəl üləmanın buyurduğu hekayət yadıma düşdü. Buyurur ki, bir nəfər rivayət edir başına gələni, deyir, mən özüm fəhlə işləyirdim, ev qar yağanda evlərin üstündən qarı tökərdim, qarı təmizləyərdim, 10 tümən alardım. Amma bir gün evdən çıxdım, möhkəm qar yağmışdı, evdən çıxdım o halda ki, gördüm qapımın ağzında 3 dənə balaca pişik balası sıxılıb qalıblar, üşüyürlər. Deyir, bunlara rəhmim gəldi, büktüm ətəyimə, qaytardım evə, xanıma dedim ki, xanım, bunlara isti yerdə yer ver, soyuqdan ölməsinlər. Bunları evdə yerləşdirəndən sonra qayıtdım qapıya, gördüm qapının ağzında bir nəfər dayanıb, ağa, ev üstünün qarını təmizləyirsiniz, dedim, bəli. Neçəyə təmizləyirsiniz? 10 tümənə. Deyir, bununla istəyirdim, gedəm. Bir nəfər o yandan gəldi, dedi, mənim evim təhlükədədir. 20 mən verirəm, gedək mənlə. O yandan biri gəldi, 30 mən verirəm. Bunların arasında söhbət çox getdi. Gətirdilər evin birinin üstün təmizləməyi 1000 tümən elədilər. Buyurur, getdim, axşama qədər 10 ev üstü təmizlədim. Gördüm, artıq əlimdə 10.000 tümən pul var. Və mən o pulu artıq əlimə gələndən sonra fəhlə işləməyə ehtiyac olmadı. Yatırtdım ticarətə, Allah ticarətimə bərəkət verdi. İndi tez bir zamanın içərisində olmuşam bir ərbab, evimdə özümün oturduğum yerdə, başımın üstündə də bir dənə təxt düzəltmişəm. O məni, belə deyək, pis vəziyyətdən çıxardan, o Allahın məxluqatı 3 dənə pişik balasında başımın üstündə yer vermişəm, düzəltmişəm, orada qalırlar. Əzizlər, balaca bir əməl Allahın rəhmətin insanın üzərində nazil eləyir. Bəzən olar ki, böyük əməllərimiz bizi rəhmətə çatdıramaz. Ona görə Allah bunu zir saxlayıb ki, insan yaxşı əməli özünə peşə eləsin, yaxşı əməldən əl götürməsin. İkinci bir sir Allahla bəndə arasında, bizim günahlarımızın içərisində Allahın qəzəbi gizlənib. Bilmirik hansı günahımız Allahın qəzəbinə düçar eləyər bizi. Ona görə namazımızda oxuyuruq, qayril məqlub əleyhim vələdəl. Allah bizi zəlalətə düşüb sənin qəzəbə düçar olanlardan eləmə.
Ona göre gizledip ki insan günahdan kaçsın. Bilseydi hansı günahla Allah'ın gazabına düşer olarak o günah eləməzdi, başka günahlar için zemin yaranardı. Allah onu gizledip ki insan günahdan kaçsın. Bu ayın şahid emril müminine kabulür en büyük ibadet günah etmemeydi. Ve Allah tebarek ve taala dostların gizledip insanların içerisinde bir tane de sır bundan ibaret. Bilmirik hansı insan parmağla göstərə bilmərik ki Allah'ın dostudur. Ona göre Allah dostların gizledip ki insanlar bir-birine hörmətlə yanaşsınlar. Aziz tamaşaçılar, Allah için insan faktörü çok önemlidir. Ali Aleyhisselam buyurur, El-mu'minu a'zamu dereceten minel Ka'be. Mu'min Kabe'den Allah yanında əzəmətlidir, hörmətlidir. Çünkü Kabe de müminin xidmətinde durmaq için yaranır. Kabe'den insan müminin Allah'a imanı olan şəxsin qəlbin qıranda elə bil Kabe'ni yıxır, Kabe'ni uçurdur. Bu kadar günahın böyüklüğü var. Kabe'ni uçurtmağa beraber de müminin qəlbin. Ona göre Allah Teala sir saxlayıb insanların arasında dostları insanlar bir-birine hörmətlə yanaşsınlar. Bəlkə səndən üzbə-üz gələn Allah'ın en salih bəndəsidir. Bəlkə zamanının imamıdır. Sən onun qəlbin qırırsan. Ehtiyatlı olaq bu məsələlərdə Allah dostları cizlindir insanların arasında. Allah duanın qəbulluğunu cizlədib duaların içerisinde bilmirik hansı duamız qəbuldir, hansı duamız qəbul deyil. Ona göre Allah Teala bunu buyurub ki, duanın əzəmətinə göre duadan əl götürməyək biz. Və nəhayət ölümün gizlədib, Allah Teala ölümün gizlədib insanların ömrünün içərisində bilmirik hansı gün öləcəyik. Əgər bir insan bilsəydi 50 ildən sonra öləcəm, o günə qədər atın çapardı, o günə yaxınlaşanda gün necə deyirlər, biraz özünə çəki düzən verərdi. Allah ölümü gizlədib insanların ömrünün içərisində ki, İnsan daim ölümün hakkında düşünsün ve ölümün ölümüne hazırlaşsın. Bəli, Allah Teala ismi Azəmin gizlədib adların içərisində. Sirlərdən də biri budur, ustad buyurur. Allah Azəm ismini gizlədib gözəl adların içərisində. Ona görə gizlədib ki, bilsəydi hansı adlı onu zikr eləyərdi. Allah adlarının hamısını zikr eləməkdən ötürü Allah Teala ismi Azəmin gözəl adların içərisində gizlətmişdi. Və nəhayət Allah Teala Ramazan el-Mübarək ayının içərisində Qədr gecəsini gizlədib. Ona görə ki, insan bir ay ya 3 gün ya 4 gün axtarışa çıxsın bu aydan ötürü. Bizim Peyğəmbərimiz Ramazan el-Mübarək ayının sonuncu 10 günü gələndə yorğan döşəyin yığardı və bəstərin bağlayardı. Həmin gecələri artıq yatmazdı. Artıq həmin gecələri yatmazdı. Bu gecələr oyaq qalma gecələrdir. Bədənin təkcə oyaq qalmağa yetməz. İnsan ruhən bir ayla. Və bu gecələr təqdirat, insanın müqəddəratı həll olunan gecədir. Bir gecədir. Biz onu axtarırıq üç gecədə. Müqəddəratı insan həll olunur bu gecədə. İnsanın taleyi, həccə getməsi, İnsanın ruzisi, övladlarının sayı, öz ömrü bu gecədə təqdir olunur, yazılır. Selamun hiyə həddâ mətla'il fəcr. Bu gecə tülü-i fəcrə qədər, süb açılana qədər, dan yeri sökülənə qədər sağlamlıq gecəsidir bu gecə. Necə yəni sağlamlıq? Rivayətdə var ki, göydən yerə bəla gəlməz həmin gecə. Hətta həmin gecə şam namazından sübh namazına qədər bir adam da ölməz yer kürəsində. Hətta rivayətdə var ki, o qədər səlamətli, sağlamlıq olar bu gecə ki, əgər qış günlərinə təsadüf eləsə, həmin gecə bütün ayın gecələrindən isti olar nisbətən, yay gününə düşsə həmin gecə obri gecələrə nisbətən çox sərin olar inşallah. Əziz tamaşaçılar, vaxtımız bu yerdə sona çatır. İnşallah fürsət düşdükcə bu gecələrin barəsində və müəyyən mövzularımız olacaq inşallah
ruhumuza gıda olan verilişlerden ve söhbetlerden istifade edeceğiz. Allah'a and verem izzet ve celal hürmetine Allah Teala zamanın imamın zuhurunu tazil eylesin ve Qadr gecesinde bizleri müvaffaq ve müeyyed eylesin. Bu ayın bağışlanmışlarından qərar versin. İmam-ı Zaman Ağanı ona göre dua eləməliyik ki, İmam-ı Baqir Ağa buyurur, mələklər bizim yanımıza nazil olurlar. Bəs Peyğəmbərimiz, obri imamlarımız yoxdur, mələklər indi kimin yanına nazil olur? Əlbəttə zamanənin imamının yanına nazil olurlar. Allah İmam-ı Zamanı tanımaq fərasəti hamımıza versin inşallah. Allah Teala dünyada Peyğəmbər və Əhl-i Beytinin, Kəbənin ziyarəti namımıza nəsib eləsin. Allah bu ayın şəhidi Əli Aleyhisselamın ziyarətin yolun bizlərə ruzu nəsib eləsin. Ahirette olan şefaatin elimizden almasın. Bütün mümin müminenin bu aziz gecede hacetlerin reva dertlerine deva eylesin inşallah. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu. Sağ olun, sağlığla kalın, Allah'ın amanında olun, gelen görüşlere kadar.